Cəlilabad elektrik şəbəkəsinin xidməti ərazisində perspektiv inkişaf planı sürətlə həyata keçirilir. Hazırda rayonun ucqar kəndlərində kabelləşmə işləri aparılır. Hələ ötən əsrin 60-cı illərində Cəlilabadın bir çox ucqar kəndlərinə elektrik xətlərinin çəkildiyi vaxtdan bu günə əsaslı təmir işləri aparılmayıb. Bu da ərazidə tez-tez elektrik enerjisinin kəsilməsinə səbəb olurdu ki, problemlər yaradırdı. Artıq rayonun ən ucqar kəndlərində kabelləşmə işləri aparılır. Bu da sakinlərin sevincinə səbəb olub. Cənab Prezidentin göstərişi ilə məmurlar, nazirlər, səlahiyyətli nümayəndələr bölgələrə ezam olunur. Bu çox yaxşı iş prinsipidir və onun real nəticəsini biz bugün görürük. Amma güman eləyirik, inşallah bu iş həm keyfiyyətlə başa çatacaq, həm də ən qısa müddətdə yerinə yetiriləcək. Biz bu işığın bu vəziyyətdə olmasından təsəvvür edin 30 il, 40 il istənilən qədər əziyyət çəkmişik. Amma şükür ki, bu günləri o əziyyət geridə qaldı. Yenə prezidentimiz başda olmaqla Azərişığın bütün rəhbər işçilərinə və burada zəhməti keçən hər bir vətəndaşa təşəkkürümüzü bildiririk. Ziyalılarımız, cavanlarımız, yaşlılarımız adından. Tez-tez işıqlar sönürdü illərindən, əziyyətimiz çox idi. Mən bu işdə Cənab Prezidentimiz İlham Əliyev cənablarına minnətdarlıq edirəm. Bütün bu işçilərin hamısına minnətdarlıq, Allah köməkləri olsun. Sağ olsunlar ki, kəndimizi bu böyük problemlə xilas edirlər. Hazırda rayonun Şatırlı, Buravar kəndlərində yenidən qurma işləri davam etdirilir. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları çalışır ki, sakinləri kəsintisiz və fasiləsiz olaraq elektrik enerjisi ilə təmin etsin. Hal-hazırda rayonun ən ucqar kəndi olan Şatırlı, Buravar kəndlərində 670 abonenti əhatə edən bu kəndlərdə yenidən qurma işləri aparılır. Həmin ərazilərdə yaranmış qəzalar aradan qaldırması çox çətinliklər yaradırdı. Hal-hazırda bu ərazidə 16 transformator məntəqəsi və 52 kilometr, 0.4 kilometrlik hava xətti, o 22 kilometr, 10 kilometr hava xətti yeniləncəkdir. Qeyd edək ki, hazırda rayonun 12 kəndində aparılan yenidə qurma işləri tamamlandıqdan sonra digər ərazilərdə də kabelləşmə işləri həyata keçiriləcək. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Pərvin İsmailova, Space Xəbər, Cəlilabad.